Hər vaxtınız xeyir. Bu dəfə müsbət və mənfi ədədlər arasındakı əməliyyatlar haqqında danışacağıq. Yəni ki, bu ədədlər arasındakı toplama, çıxma, vurma və bölmə əməliyyatları haqqında danışacağıq. Vaxt itirmədən keçək birinci başlayaq toplamadan. Toplamaya başlamazdan qabaqda yadımıza salağ ki, müsbət və mənfi ədədlər necə yazılırdı? Məsələn, müsbət 5 yazmaq istəyirəm. Müsbət 5-i mən belə də yaza bilərəm. Ürəyim istəyə qabağına 3-ə gəldik, qoya bilərəm. Amma çox vaxt qabağımıza müsbətləri belə yazırlar. 5, 3, 2. Belə yazılanda sol tərəfində heç nə görmürsüzsə, bax sol tərəfində, sol tərəfində buranı deyirəm də. Sol tərəfində heç nə görmürsüzsə, bu deməli müsbətdir deməkdir. Yəni bunu istiyir, istiyi qoyur, istiyi qoymur. Bu dəfə qoymayıb. Amma bu müsbətdir deməkdir. Mənfi ədəddə nə olur? Sol tərəfində çıxma işarəsi olur. Məsələn, -5, mənfi -3, mənfi -2 vəs-əyirə. Düzdümü? Düzdür. Bunların hamısı yadımıza salaq, sonra kəsək toplama əməliyyatına danışmağa. Bir də bunları silim. Başlayaq. Bildiyiniz yerdən başlayıram. 5 üstə gəl, 3 nəticə verir 8. Və yaxşı yadınızda qalsın deyə Lori Dildə e, bir e, fərziyə irəli sürək, əlavə özümüz üçün. Təbii ki, bunun riyazi, təbii ki, bunun riyazi olaraq bir qaydası var, məntiqi var. Mən amma yaxşı yadda qalsın deyə e, Lori Dildə bir fərziyə irəli sürürəm. Təsəvvür eləyin ki, müsbətlər, harda yazım, qoy burada yazım. Müsbətlər mənim yaxşı vərdişlərimdir. Yaxşı vərdişlərim. Vərdiş qısa yazaq da. Mənfi işarəli göyrənlər, yəni mənfi ədədlər də mənim pis vərdişlərimdir, pis. Yəni mənfi də mənfi əməllərimdir. İndi siz bu toplama mə anlamə belə baxsın. Sözsük bax müsbət 5 və müsbət 3. Yəni ki, müsbət 5 nə idi? Məndə bax müsbət yaxşı vərdişlərimdir, düzdür? Deməli, Rasimin 5 dənə yaxşı vərdişi var, üstünə də 3 dənə yaxşı Ə 3 dənə də yaxşı vərdiş gəlir, çünki bu da müsbət 3-dür. 5 yaxşı vərdişim var idi. 3 dənə də yaxşı vərdiş gəlsə üstünə nə baş verər? Mənim 8 dənə yaxşı vərdişim olar. Ona görə də cavabım 8 alınır və müsbət alınır, çünki yaxşı vərdişim olar. Yaxşıdirsə bu müsbət deməkdir, pisdirsə mənfi deməkdir. Onda biz buna əsaslansaq, digər toplama məsələlərində rahat eləyə bilərik. Məsəl üçün artıq -5 + -3-ün cavabını mənzərə rahat özünüz verə bilərsiniz. Çünki baxın Rəsminin 5 dənə mənfi də axır. Mənfi nə demişdin? Pis vərdiş. Deməli, rəsminin 5 dənə solunda mənfi olduğu üçün deyək ki, rəsminin 5 dənə pis vərdişi var. Üstə gəl, görüsün bax, üstə gəl -3. Üstünə də 3 dənə pis vərdiş gəlir. Nə baş verəcək? Təbii ki, rəsminin 8 dənə pis vərdişi olacaq. Onsuz 5 dənə pis vərdişün var idi. Eləm 3 dənə pis vərdiş götürməsən özüncün çıxardımsan, o 5 dənənin üstə deməli sənin 8 dənə pis vərdişin olacaq. Yəni də cavab 8 olur amma mənfi çünki pis vərişin 8-də pis vərişim var. Yaxşı, üst buralar aydındır. Bəs biri müsbət, biri mənfi olduqda nə baş verir? Məsəl üçün 5 + -3. Burda necə baxaram? Deyirəm ki, rəsmim 5 dənə yaxşı vərişi var idi çünki müsbət 5-dir, müsbət 1 vərişi var idi 5 dənə. Amma üstünə də gəldim 3 dənə pis vəriş, çünki -3 mənfi, mənfi əməllərdir, pis vərişlərindir. Nə baş verir? Buna da bucurlu baxa bilərsiz. Dirəm ki, mənim 5 dənə yaxşı verdişim var idi, amma bu 3 dənə pis verdişim var ha. Mənim 5 dənə yaxşı verdişimin 3-ünü elə bil keşnə elədi də. Yəni o 3 dənə mənim 3 dənə yaxşı əməlimi apardı. Mənim ortda nə qaldı? 2 dənə yaxşı əməlim qaldı. Amma 5 dənə yaxşı əməlim var idi, üstünə 3 dənə pis əməl gələndə o 3 dənə pis əməl mənim 3 dənə yaxşı əməlimi sildi apardı. Nə qaldı? 5 dənənin 3-ü getsə 2 dənə yaxşı əməlim qaldı. Ona görə də bunun cavabı nə olar? 2. 2 dənə yaxşı əməl etdiyim üçün müsbət olsun. Çünki yaxşı müsbətdir də müsbət olur. Amma sual belə olsaydı, -5 üstə gəl 3. Yenidə biri mənfi, biri müsbətdirsə, baxıram ki, mənim 5 dənə -5 nə deməkdir? 5 dənə pis vərdişim var. Üstünə müsbət 3 gəlirəm. Yəni ki, üstünə 3 dənə yaxşı vərdiş gəlirəm. Nə baş verir? 5 dənə pis vərdişim vardı, 3 dənə yaxşı əməlimə görə mənim 5 dənə pisimlərin 3-ünü bağışlayırsınız da, amma düz cəhənnəm rası 5 dəfə pislik edəmsən, 3 dəfə yaxşılıq edəmsən, o 3 dəfə yaxşılığı eləm, 3 dəfə pisdüyünə silirik. Amma səndə yenə də 2 dənə pisdüyün qalır axı. 2 dəfə pisdiq eləməsən axı. Yəni cavab nə olur? 2 dənə pis əməl qalır. Ona görə də cavabımız ocu 2, amma bu dəfə -2. Yaxşı? Yəni bu Lori dilində yadda qalmaq üçündür, amma riyazi qayda olaraq bunu term ilə olaraq belə deyirlər. 2 ədədi toplayanda əgər biri müsbət, biri mənfidirsə, modulca böyük ədəddən Yəni ki, ikisini də müsbət kimi baxın. Modul sözünün mənasını bilirsinizsə, yəni ki, ikisini də müsbət kimi baxın, mənfi kimi baxmayın. Amma görürsünüz də, biri müsbət, biri mənfidir. X-ə ki, x-nə də müsbət kimi baxın. Modulun böyük ədəddən kiçiyini çıxın. Modulun böyükdən kiçiyini çıxın. İndi 5 3-dən böyükdür, mənfisinə zədə baxmırsan, 5 3-dən böyükdür onsuz da. 5-dən 3-ü çıxıram, cavab olur 2. Cavabı alandan sonra da baxın hansı böyükdür, onun işarəsini götürür. Yəni burada müsbət 5 böyükdür, ona görə cavab müsbət alınacaq. Baxın, burada da eyni qayda. 2 dənə müxtəlif şahidlə toplayanda baxıram mənfi -5 3 artıqla -2-nə baxmıram, müsbət 5 müsbət 3-ünə baxıram. Böyütdən kəsirəm, 5-3 elədi 2. Böyücü hansı idi? 5 deyildi. Bunun işarəsi əslində nədir? Mənfidir. Ona görə mənim cavabım da mənfi olacaq. Yəni bunun riyazi qaydası da budur. Yəni necə yadda qalır? Beyninizə təkəkk olsun deyə o cür də de deyirəm. Deməli müsbətlə müsbət topladı uz rahat, mənfi ilə də bildiz. Mənfi ilə mənfin topladı uz rahat, mənfi ilə də bildiz. Bunu da riyazi qaydasını deyim. 2 ilə mənfi ilə toplayanda Bunların modulları toplanılır. Yəni müsbət kimi baxıram, acıb 5 ilə 3 toplanır və qabağına mənfi qoyulur. Bu bunun riyazi qaydasıdır. Amma biz necə baxdıq, 2 dənə pisəməllim varsa, yəni 5 ilə pisəməllim, 3 ilə pisəməllim, bunları toplayıbsa mənim 8 dənə pisəməllim olur. Bunlar haqqında da danışdığım tezdan uzatmışam videonu geri verib baxa bilərsən. Yəni toplamanı artıq öyrəndiniz. Videonu bir iki dəfə geri verib diqqətlə bax, rahat öyrənəndiniz. İndi qalır çıxma. Çıxmada da qeyri-adi şeylər öyrənməyəcəyik. Mən sənə məsləhət, bilən ki, çıxmaya da elə toplama kimi bax. Yox, necə yana? Ax orda e, çıxma əməli yoxdur. Mən necə çıxmaya da toplama kimi baxım. Baxın belə baxa bilərsiniz. Adi hələ bildiyiniz çıxmadan götürürəm. 5 - 3-ün 2 elədiyini bilirsiniz də, hamınız. Amma siz buna toplama kimi necə baxa bilərsiniz? Siz a, a, ə, sadəcə burda ədədləri görün. Əməl ə, əməl işarəsi görmür. Ədədləri görün. Necə? Mən ədədlərə baxıram. Burda müsbət 5 görürəm, çünki solunda heç nə yoxsa bu müsbət 5 deməkdir. Və 3 görürəm. Bunu da mənfi 3 kimi görürəm. Solunda mənfi 3 var. Fikir verin, solunda mənfi 3 var. Və həmişə də toplayıram. Başqa heç nə görməyim lazım deyil mənə. Ancaq ədədləri görəm və toplayıram. Çıxma da olsa toplayıram. Mən qorxuram toplayıram. Yəni bunu müsbət 5 kimi, bunu mənfi 3 kimi görəndə 5 + (-3) nəcə eləyir? Bax bunu belə görsən 5 + (-3) kimi. Əslində biliriks ki, də bayaqlarda 5 də yaxşı əməl, 3 də pis əməl. 3 nəpis əməl, mənim 5 dənə yaxşımın 3-ünü silir, 2 dənə yaxşı əməlim yerində qalır. Yəni cavab olur müsbət 2, eyni cavaba gəlib çıxırıq. Niyə bildiyiniz şey üzərindən göstərdim? Çünki daha rahat tətbiq eləyə bilərsiniz deyə. Baxın, başqa çıxma əməli veriblər bizə. 3 - 5 veriblər bu dəfə. Düzdür? Mən nə görürəm burada? Müsbət 3 görürəm, soluna baxıram. Bir də mənfi 5 görürəm və bunları toplayıram və salam. Ancaq ədəd görürəm, onun çıxma zəd kimi görmürəm. Bunu müsbət 3 kimi görsəm, bunu da mənfi 5 kimi görsəm və toplama kimi görsəm, beynimdə belə yazmağa da ehtiyac yoxdur. Asaz oğlu görəsüz deyirəm, amma beyninizdə bunu təsəvvür edə bilərsiz. Bunu 3 + (-5) kimi görsəm, nə baş verir? 3 dənə yaxşı əməlim var, 5 dənə pis əməlim var. Bu 3 yaxşı əməl, 5 pis əməlimin 3-ünü təmizlidim, amma mənim 2 dənə pis əməlim yenə də qaldı. Yəni cavab nə olur? 2 dənə pis əməl. Mənfini qoydum bura. Baxın, əgər -3 - 5 olsa, yenə də bax belə baxıram. Ancaq solda soldakı şayəna bir yerdə götürürəm ədədləri, ancaq ədədləri görə. Mən burada -3-nə -5 görürəm. Onda -3-nə -5-i toplayacağam beynimdə. -3-nə -5-i toplayanda artıq öyrənmişəm 3 dənə pis əməl, üstünə 5 dənə də pis əməl gələndə mənim 8 dənə pis əməlim yanacaq. Yəni cavab olacaq -8. Deməli toplama çıxmaya aid hər şeyi bildiniz. Amma bir dənə e, xüsusi hal göstərəcəyəm sizə. Məsələn, bizə birdən belə bir şey verilib 5 - (-4). Bunda 5 nə eləyəcək? Belə mən bunu belə götürürəm. Təbii ki, belə də götürə bilərsiniz, amma çaşmayasınızsınız deyə mən məsuslu sizə başqa bir sək şey göstərəcəm. Ümumiyyətlə bir misalda 2-ninlə çıxmanı yan-bayan görürsüzsə, yəni arada ədəd yoxdur, -3 - nəsə görəndə yoxdur, 2-ninlə çıxmanı yan-bayan görürsüz, aralarında ədəd yoxdur, sadəcə özləri yan-bayandır. 2-ninlə çıxma, yəni mənfi yan-bayandırsa, bu x-i də silib yerinə üstəgəl yaza bilərsiniz. Çünki vurma məndir, bilirsiniz də, mənfinin mənfiyə vuranda, ah, hələ mən onu deməmişəm sizə. Mənfinin mənfiyə vuranda cavab müsbət alınır. Bucuz yadda saxlaya bilərsiniz. Vur Yəni ki, iki dənə çıxmayan boyan görəndə bu ikisini də silib bax 5 ilə 4-ü yazdım. Bax bu ikisini birdən sildim. Bax ikisini birdən sildim. Əvəzinə üstə gəl qoya bilərsən. İki dənə çıxmadan yan-boyan görəndə silib əvəzinə üstə gəl qoya bilərsən. Yəni 5 - 4-ü düz 5 + 4 kimi yazıb sonra həll eləyəcəksən. Bax məsələn başqa nümunə. -5 - (-7). Nə edizə? Misal -5 ilə -5-də burada iki dənə çıxma yoxdur. Bunu necə var köçürdüm. Amma bu iki dənə çıxmanı silib yerinə üstə gəl yazıram. Üstə gəl 7-də də işim yoxdur. 7-ni yazdım bura. 9.5 + 7-nin də artıq cavabını bilirəm. 7 yaxşı əməlim, 5-ni pis əməlim. 7-dən 5-i çıxıram. Çünki 7 dənə yaxşı əməlimi, 5 dənə pis əməlim aparır mənim 2 dənə yaxşı əməlim qalır. Yəni müsbətdir. Yəni, müsbətdir. Müsbət burada yazıla bilərəm, yazmaya da bilərəm. Sadə olur müsbət 2. Vəstam topluma çıxmaya çıxmaya aid bundan əlaqə heç bir şey düşə bilməz. Yəni ola biləcək bütün variantları göstərdik. İndi bunları siley, vurma, bölmə çox asantdı. Onu daha qısa deyim kənarlara yəni, bu hissədə bu hissədə vurma və bölmə haqqında qaydalar yazaq. Vurma və bölmə üçün ikisində eyni qayda var. Müsbət ədədi müsbət ədədə vuranda cavab həmişə müsbət alınır. Mənfi ədədi mənfi ədədə vuranda cavab yenə də müsbət alınır. Bax, demə çıxmaya çıxmayan bura gəldikdə üstə gələ çevrilir. Bax oradan gəlir. Mənfi ədədi mənfi ədədə vuranda həmişə müsbət alınır. Yəni qaydamız nədir? Eyni işarəli ədədlər bir-birinə vuranda və ya böləndə Cavab həmişə müsbət olur. Bax, eyni işarəni dedim birdir. Bax, ikisi də müsbətdirsə cavab müsbət alınır. İkisi də mənfidirsə görəsən eyni işarə. Yenə də cavab müsbət alınır. Və salam, vuranda da, böləndə də. İşarələr də fərqli olanda, yəni biri müsbət, biri mənfi olanda cavab həmişə mənfi olacaq. Yəni biri mənfi, biri müsbət oldu, cavab həmişə mənfi olacaq. Onsuz vurğuların yerini dəyişəndə hasil dəyişmir. Yəni birinci müsbətdir, ikinci müsbətdir, fərqi yoxdur. Biri müsbət, biri mənfidirsə cavab həmişə mənfidir. 2-3 dənə nümunə göstərəm çünki bu asandır. Məsələn, -8 bölünsün -2. Iki. İkisi də mənfi olduğu üçün adi qaydada cavabı müsbət 4 alıram. 8 bölürəm ki 4 və ikisi də mənfi olanda demişdim axı eyni işarəli olanda cavab müsbət olur. Cavab oldu müsbət 4. Yəni күзə aydındır. Bir müsbət, bir mənfi. Ay, bu dəfə vurmadan nümunə e, göstərəm. Vurma, bölmək üçün də eyni şeydir. Adi vurma əməliyyatı yerinə yetirsən, adi bölmə əməliyyatı yerinə yetirsən, sadəcə olaraq, sonra işarələrə baxırsan. Eyni işarəlidirsə ikisi də cavab müsbətdir, müxtəlif işarəlidirsə mənfidir. Vurmaya hərbi şey yazaq. Məsələn, 5 vur -8. Acı 5 * 8-ə vuram, cavab 40. Sonra baxıram, biri müsbət, biri mənfidirsə, görürsüz, əks işarələrədirlər də, bir-birindən müxtəlif işarələr. Onda cavab nə oldu? Həmişə mənfi oldu. Eyni işarəli olsaydılar müsbət olardı. Bölməyə bir də başqa şey yazaq. 8 böl -2. 8 böl 2-ni seçilir 4. Adi bölmə yerinə yetirdim. Am baxıram 1-i müsbət, 1-i mənfidir. Yəni müxtəlif işarələrdə onda cavabım mənfi olacaq. Am -8 böl -2 olsaydı cavab nə olardı? Müsbət 4. Onsu yuxarıda yazmışamdır. Yəni bu formada. Ümid edirəm ki, tam başa düşdüz. Videonu geriyə verib birinci səhifədə baxıb tam beyninizə yeridib artıq bu əməliyyatlarda çətinlik çəkməsiz üzü. ümid edirəm. Və salam, bu günlük bu qədər. Diqqətinizə görə çox sağ olun. Sağ olun.